gün Tarif Şurasının növbəti iclası keçirilib. İclasda ictimai nəqliyyatda sərnişin daşıma xidmətləri üzrə yeni tariflər təsdiq edilib. Məlum olduğu kimi, müntəzəm avtobus marşrutları üzrə sərnişin daşıma xidmətlərinin tariflərinin yuxarı hədləri sonuncu dəfə 2007-ci ilin 6 yanvar tarixində, metro sərnişin daşıma xidmətləri isə 2011-ci ilin 24 noyabr tarixində təsdiq edilib. Ötən müddət ərzində ictimai nəqliyyatda sərnişin daşıma xidməti üzrə xərclərin artması, avtobus parkının yenilənməsi isə istismara saz vəziyyətdə saxlanması üçün nəqliyyat vasitələrinin və ehtiyat hissələrinin xarici valyuta ilə idxal edilməsi, xidmət səviyyəsinin davamlı olaraq yüksəldilməsi, nağdsız ödəniş sisteminin tətbiqinin genişləndirilməsi, metro nəqliyyatı üzrə dövlət büdcəsindən asılının azaldılması və s. amillər nəzərə alınaraq bu qurumlardan gələn təklif Tarif Şurasında müzakirəyə çıxarılmış və nəticədə metro və avtobuslarının qiyməti 30 qəpiyə qaldırılması labüd hesab olunub.